Bugün baş veren hadiselerlə devam edirik. Tovuzun Qovlar şəhərində şərab zavodunda yangın baş verib. Alov büyük ərazini əhatə edib. Yangının nəticələri və səbəbləri barədə ətraflı sıradakı sujetdə. Yangın səhər saatlarında baş verib. İlkin ihtimala görə ambarın dam örtüyündən başlayan alov qısa zamanda bütün tikilini ağuşuna alıb. Görürsən, setdə heç nə yox, yangın da hardan baş verib bilmirik. Zavodun təyinatı dayanıb, uzun müddətdir, heç nə iş fəaliyyəti yox tələ. Yangın güclü olması səbəbindən hadisə yerinə kömək üçün 4 rayonun yangından mühafizə xidmətlərinin əməkdaşları və texnikası cəlb olunub. Ümumi sahəsi 14.030 kvadrat metr olan zavodun 5.200 kvadrat metrlik sahəsi tamamilə yanıb. Alovun daha da genişlenerek diğer tikililere geçmesinin karşısı alınıb. 101 Qaynar xəttinə Tovuz rayon Qoylar şəhər arasında istifadəsiz şərab zavodunda yağın baş verməsi barədə məlumat daxil olmuşdur. Daxil olan məlumatı əsasən dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürmə avtomobilləri və şəxsi heyəti ilə hadisə yerinə yürüş etdik. Yanğına çevik müdaxilə nəticəsində yanğın qısa bir zamanda məhdudlaşdırıldı. Hadisə zamanı xəsarət alan və tüstüdən zəhərlənən olmayıb. Yanğının nədən baş verməsi və dəyən zərər araşdırılır. Səadət Ayaz qızı, Anar Sərvaz, Nemət İskəndər, ATV Xəbər, Tovuz.